Avqustun 18-də ləğv prosesində olan Əmrah Bankın bir qrup əmanətçisi Azərbaycan Mərkəzi Bankının qarşısında etiraz aksiyası keçirib. Aksiya iştirakçıları ötən il iyulun 1-dən sonra bankda yerləşdirdikləri əmanətlərin geri qaytarılmamasına etiraz ediblər. Yatırımlarımızı 2019-cu ilin iyulun 1-dən faiz aşağı düşdüyünə görə o yatırımları bizim saymırlar, sığortasız sayırlar. Hansı ki, düz deyil, bu ölkədə bir qanun var, bankların qanunu var. Əgər biz müqaviləni 3 illik bağlamışıqsa, müqavilənin şərtinə uyğun biz onları yatırım eləməliyik. İndi ADEF bunu qeyri-qanunu sayır, sığortasız sayır, bizim pulları saxlayıblar, vermirlər, bloklayıblar. Ona görə biz hər yerə müraciət eləmişik. Daha Konstitusiya Məhkəməsi də baxıb bu işə. Hələ deyirlər ki, gözləyin. Yəni ki, keçən həftənin ortalarından deyiblər bu həftənin ortası. Dünən də artıq söyləyiblər. Yəni deyiblər gələn həftə. Yəni gələn həftədə biz təəccüblənmərik ki, başqa bir sürpriz. Yəni sentyabr ayından, yəni yeni ildən, Novruz bayramından da söhbət gedə bilər. Bu Konstitusiya Məhkəməsinin qərarı çıxıb. Mən şəxsən özüm Tural Piriyevin qəbulunda olmuşam. Tural Piriyev mənə üzmə dedi ki, ayın 14-də sizin əmanətlərinizin bloku götürüləcək. Birinci günü gedərsiniz, əmanətlərinizi götürərsiniz. Birinci gündə getmişik, əmanətləri. Deyirlər ki, yox, sizdə heç bir blok götürülmürdü. İndi bizi get-gələ salıb süründürürlər, açmırlar. Deyirlər, gət deyirlər, gələn həftənin 3-cü günü, o bir həftənin 3-cü günü, belə-belə bizi yubadırlar. Bizim versinlər əmanətlərimizi, bizi niyə incidirlər? Bu qədər olmasa. Mərkəzi Bankın əməkdaşı etirazçılara bildirib ki, məsələ əmanətlərin sığortalanması fondu ilə həll olunmalıdır. Bu onlara aid məsələ deyil.